Hə dostlar, 24 iyun 2025-ci il Jurnalistika İnstitutunda həyatını Ukraynanın azadlığı, demokratiyası uğrunda verən jurnalistlər üçün düzəltdiyimiz bu xatirə lövhəsinin önündəyəm. Jurnalistika İnstitutunda gəlmişdim. Təşəkkür yazıblar ki, bu işlərə kömək elədiyim üçün jurnalistik. Və Viacheslav Maksimoviç Chornovilin adına bizim bir neçə il öncə açdığımız auditoriya önündəyəm. Çünki Viacheslav Maksimoviç Chornovil jurnalistika fakültəsini bitirmişdi. Burada görürsünüz açılışda mənim iştirakım, çıxışım, burada hamısı var. Deməli, bax, göstərirəm. Bu günlər Əbülfəz bəyin ad günüdür. Əbülfəz bəyinə mən Viacheslav Chornovili heç zaman ayırmamışım. Bu da onun adına olan auditoriyadır. Burada biz ayrı-ayrı həm jurnalistika sahəsində, milli azadlıq, publisistika sahəsində və digər sahələrdə təqdimatları edirik, insanları təltif edirik. Bu şəxsi əşyalarından da var burada Viacheslav Maksimoviçin. Sonra mən sizə danışmışdım. Bu kitablar burada deməli 60-cı, 70-ci illərdə, sonra tələbə vaxtı, universitetdən qovulmalar, universitetə bərpa olunmalar, davalar, qırğınlar, sonra Ukrayna Paçinayca Stebe, mənim də belə deməli ordenim var, Viacheslav Chornovil adına. Bunlar, yəni göstərmək istəyirəm ki, Milli Azadlıq Hərəkatının liderinə hörmət qoyulmalıdır. Dünyada heç bir şəxs, insan səhvlərsiz olmur. Ukraynanın bugünkü baş verənlərdə bizim hamımızın məsuliyyətimiz var. O cümlədən Azərbaycanda baş verənlərdə. Amma bu demək deyil ki, bu həmin şəxslərin ya Chornovilin, ya Elçibəyin, ya Lech Valensanın, yaxud Qamsaxurdiyanın və digərlərinin, Cövhər Dudayevin tarixi rolunu yaxud onların şəxsiyyətinə kölgə sala bilməzlər. Böyük şəxsiyyətlərdir təbii ki, xalqlara, millətlərə belə şəxslər bəxş olunur və onların həyatlarını həsr edirlər millətlərinin azadlığı uğrunda. Ortada görürsünüzsə, orada Chornovillə Mustafa Ağa Cəmilevin bircə portretləri də var. Dissident illərindən sonra böyüdəcəm görəsiniz. Görürsünüz Mustafa Cəmillə deməli Viacheslav Maksimoviç. Bu şəxslər, bu şəkillər 90-cı illərin ikinci yarısının şəkillərdir hamısı. Mən bu hadisələrin hamısının iştirakçısı olmuşam. Ona görə də deməli Chornovil haqqında yazılan kitablarda hamısında bir qayda olaraq bizdən də necə deyərlər, mən də öz resenziyalarımı, öz fikirlərimi bildirəm. Orada da deməli Viacheslav Maksimoviç, Margaret Thatcherləri yerdə. Bunlarla bilsin kimlərəsə kiçik hadisələr kimi görsənir, amma Azərbaycanın və Ukraynanın Respublika mübarizəsində Britaniya hər zaman yanımızda olub. Bu həqiqətdir. Ona görə inşallah hər şey yerini alar, tutar. Dediyim kimi, bu günlər yayın bu günlərində ağır müharibələr gedir. Çox ağır döyüşlər gedir. Amma deməli, uzun müddətli olmayacaq, bunu da biləsiniz. Yaxın zamanlarda inşallah bunlar hamısı sonuna çatacaq. Özdə hansı sonuna? Məntiqli sonuna. O sonuna ki, orada Rusiya imperiyası dağılmalıdır. Çünki bu dövlət, bu respublika hər birimizdən başlayır. Eyni ifadə Azərbaycana aiddir.
kimlərsə kiməsə qiymət vermək istəyəndə, hansı milli azadlıq hərəkatı liderinə qiymət vermək istəsə, birinci desin, mən neynəmişəm? İnsanlarda ümumiyyətcə bu ölçü tərəzi məsələsi olmalıdır. Mən neynəmişəm ki, soruşuram. Mənim nə haqqım var ki, məndən çox edəni güya qınamaq istəyirəm. Yəni, bu məsələlər vacib məsələlərdir. Belə dostlar, yəni 24 iyun 2025-ci il bu tarixi günlər. Mən özüm bilərəkdən bunları çəkirəm. Arxivlərimdə mənim çoxlu çəkilişlər var. Amma bunu yəqin ki, yerləşdirəcəm. Çoxlu çəkilişlər var. Hətta müharibə zonasından var, başqa əməliyyatlardan var. Amma onları hələ yerləşdirmək olmaz. Belə gün gələcək. Təbii ki, bu qara günlər, bu qara vaxtlar geridə qalacaq və xalqlar azad olacaqlar. Hökmən biz humanistik, biz bütün xalqlara azadlıq istəyirik. Çünki hamıya yaxşı olmayan cəmiyyətlərdə, hamıya yaxşı olan dünyada, olmayan dünyada heç kəsə yaxşı ola bilməz. Təşəkkür edirəm ki, sona qədər baxdınız.